Deməli, bədəli nə olursa olsun, yalan söhbəti yoxdur, əzizən vətənlərim, dəyərli soydaşlarım. Xahiş edirəm, o bizcə sizdən bir dənə bu izləyicilərdən mənə başa düşərlər. Yəqin ki, o bir dənə fildən başqa nə atırsa atın, o fili atmayın. O fil atanlara deyirəm, ay kişilər, fil atma da, başqa şey at cinəm. Yəni, dəyərli dostlar, görürsünüz ki, bugün sosial şəbəkələrə girmək mümkün deyil, valla. TikTok'a girmək mümkün deyil. Hamı var belə filli məni paylaşır. Hamı belə meymunu, nəmi ayılı paylaşır. Yəni, etməyin də belə xayiş edəm. Sənin zat. Bir dənə həqiqətən deyirəm ki, bugün sosial şəbəkəyə girəndə təmiz bir tər oldum da. Hər yerdə bak, fil, nə bilim, ayı, it gəlir qabağımdan, həm quyruğunu belə eləyir. Elə şeylər paylaşırlar. Mən də istəmirəm elə olsun. Yəni, ən çox da zəhləm gedən bu fildir, dəyərli həmvətənlərim. Belə şeylər heç olmasa meymundur, ayıdır, pis deyil. Deyirlər, meymundan əmələ gəlmiş, elə deyilmi? Darwin. Yaxın izləyicimiz var, bir dənə tez. Bu nə də ağzına belə... Sən... Bu TikTok'un da ayrı. Mən bəyəqlərimi Məhəmməd Mirzəli ilə danışdım, Məhəmməd Mirzəli ilə. Dedim ki, Mirzəli bəy, bəs belə-belə elə etmək olarmı ki... Elə etmək olarım ki, bu TikTok'da belə hədiyələr gəlməsin də, belə yekə şey gəlsin, balaca şeylər gəlməsin, o it pişik, nə bilim bunlar. Dedi ki, qabili, mümkün deyil, dedi. Yəni ona görə də mümkün deyil, deyil də. Nəysə.